Allahu akbar. La ilahe illallah vallahu akbar. Allahu akbar ve lillahil hamd. Allahu akbar kebira. Velhamdülillahi kesira ve subhanallahi bukratan ve asila. İnnel hamdalillah nahmeduhu ve nestaînuhu ve nestağfiruhu ve na'ûzu billahi min şurûri enfusina ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hâdiye leh. Ve eşhedü en la ilahe illallah vahdehu la şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûlühü. Emma ba'd, fe inne esdaqel hadîs kitâbullah ve hayral hadiy hadiy Muhammedin sallallahu aleyhi ve sellem ve şerrü'l umûri muhtesâtuhâ fe inne kulle muhtesetin bid'a ve kulle bid'atin dalâle ve kulle dalâletin fî'nâr. Emma ba'd. Muhterem Müslümanlar, bugün bayram günüdü. Bugün ibadet günüdü. Ve bugün Allah Azza ve Celle'nin katında en efsel, en hayırlı ve Allah Azza ve Celle'ye en sevimli olan günlerden birisidir. Ve bu ibadet bize atamız İbrahim Aleyhisselam'dan kalan azametli bir mirasdır. Ve bu ibadetin, kurban ibadetinin azametine delalet eden delillerden birisi, Uca Allah'ın bu ibadeti öz kitabında azametli ibadet ile namazla birlikte zikretmesidir. Uca Allah İbrahim Aleyhisselam'ın diliyle buyurur ki: "Kul inne salati ve nusuki ve mahyaya ve memati lillahi rabbil alamin." Hakikaten de benim namazım, benim kurbanım. Uca Allah kurbanı namaz ibadetiyle birlikte zikredir. Benim namazım, benim kurbanım, benim hayatım, benim ölümüm alemlerin Rabbi olan Allah içindir. Ve diğer ayette Uca Allah buyurur ki: "Fasalli li rabbika venhar." Rabbin için namaz kıl ve kurban kes. Hemçinin bu ayeler onu gösterir ki diğer ibadetler kimi bu ibadet de məhz Allah için olmalıdır. Bu ibadet de məhz Allah için olmalıdır ihlasla. Çünkü Uca Allah'ın kabul ettiği əməl budur. وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللّٰهَ مُخْلِس۪ينَ لَهُ الدِّينِ. Allah onlara dində yalnız halis şekilde Allah'a ibadet etmeyi emredir. Hemçinin bu ibadet, əziz kardeşler, bu ibadet insana hakiki kulluğu öğreden, təqvanı aşılayan bir ibadetdir. Bu ibadet insana aşılayır ki, insan özünde olanı Allah için feda etmelidir. Ve bu kurbanlığın mənalarından birisidir. Biz deyirik kurbanlık, kurban ibadeti, kurban bayramı, bu ərəbce deyilir el-ədha. El-ədhanın mənası nedir? Yani feda etmək. İnsan özündən nəyisə feda edir. Ona göre hatta kurban kesen sünnede gelip beğenilir ki desin ki Allahümme hâzâ mink ve lek. Allah'ım bu heyvan sendendir ve senedir. Yani bunu kesen bilir ki bunu veren Allah'dır ve o Allah'a da dönmelidir. Özünden neyse Allah için feda edir. Ve burada kulluğun, ubudiyetin izharı var. Ve hemçinin bu ibadet Allah'ın şuarlarındandır. Her ibadet böyle değil. Her ibadet böyle değil. Biz aslında bilirik ki, aslında yaxşıdır ki ibadetler gizlenilsin. Bu təqvaya ve ihlasa daha yaxındır. İnsan namaz kılır. İnsanın təklikdə kıldığı namaz, insanlar yanında kıldığı namazdan savabı 25 defa çoxdur. İnsan Allah için neyse sədəqə çıxarırsa, gizlində verdiği, aşkarda verdiğinden daha xeyirlidir. Yani ibadetlerde əsl olan nədir? İbadetlerde əsl olan o ibadetin gizli edilmesi. Bu ihlasa daha yaxındır. Lakin bu bütün ibadetlere şamil değil. Elə ibadetler var ki onlar şa'irullahdır. Allah'ın şuarlarıdır. O ibadetler Allah'ın ayinleri sayılır. O ibadetler gerek izhar edilə, insanlara göstərilə. Ve o ibadetlerden birisi de kurban ibadetidir. Uca Allah buyurur ki وَالْبُدْنَ جَعَلْنَا لَكُمْ مِنْ شَعَائِرِ اللّٰهِ. Allah Azza ve Celle bu kurbanlık develeri sizin için Allah'ın şuarlarından, ayinlerinden etti. Ve diğer ayette Uca Allah buyurur ki وَمَنْ يُعَظِّمْ شَعَائِرَ اللّٰهِ فَاِنَّهُ مِنْ تَقْوَ الْقُلُوبِ. Kim Allah'ın şuarlarını, bu tür ayinleri ucaldarsa, uca tutarsa bilsin ki bu kalbin təqvasındandır. Ve hemçinin bu ayı da gösterir ki bu ibadette olan gayelerden birisi de budur. İnsanın təqva sifatını elde etmesi.
Onsuz da bu kəsilən heyvanların nə qanları, nə ətləri Allaha yüksəlmir. Ona görə uca Allah buyurur ki: "Lən yənəl Allah luhumuha və la dimauha və lakinnehu yənaluhu taqva minkum." Bu heyvanların qanları, nə də onların ətləri Allaha yüksəlməz. Allaha çatan yalnız sizin təqvanızdır. Ona görə hətta İslamdan qabaq cahiliyyə dönəmində ərəblər qurban kəsəndə onlarda var idi qurban ibadəti, İbrahim əleyhissalamdan qalmışdı. Onlar qurban kəsəndən sonra o heyvanın qanını öz evlərinin divarlarına, qapılarına, pəncərələrinə sürtürdülər və bu ayənin nazil olma səbəblərindən birisi budur. Ki, onsuz da Allaha yüksələn nədir? O ibadəti edənin təqvası. Və bu ibadət həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə, Allah Rasulu aleyhissalatu vesselamın şəriətinə müvafiq olmalıdır. Və şəriət digər ibadətlər üçün vaxt, qaydalar, şərtlər təyin etdiyi kimi bu ibadət üçün də müəyyən qaydalar təyin edir. Və bu ibadətin vaxtı başlayır bayram namazından sonra və 4 gün davam edir. Yəni həm bayram günü və bayram günündən sonra 3 gün təşrik günlərində, yəni ta Zilhiccə ayının 13-ü, yaxşıdır ki, əsr namazına can bu tamamlansın. Və ən gözəli, ən yaxşısı elə bayramın birinci günü. İmkan olmasa ikinci günü kəsilməsidir. Yəni, nə qədər tez kəsilsə, o qədər yaxşıdır. Hətta təxirə salınmasın. Və həmçinin yaxşıdır ki, qurbanı kəsən, əgər bacarırsa, qoy özü kəssin. Və burada da böyük hikmət var. Ki, qoy insanın əli öz qurbanına dəysin. O ibadət ilə bir bədən olsun. Bəzən insanlar bu işdə səhlənkarlıq edirlər. Pulunu verir kiməsə, deyir mənim yerimə vəkil ol və ətini özün bildiyin kəsiblara payla. Belə edənin o ibadətdən nəsibi azdır. Yəni insan bilməlidir ki, insan etdiyi ibadətlər ki var, hətta o ibadətlər ki, zahiri ibadətlərdir. Yəni, insandan nəsə çıxır, sədəqədir, zəkatdır, fitrədir, qurbanlıqdır və s. Gərək insan o ibadətlərə yaxın olsun. Ki, o ibadətin təsirini öz bədənində, ruhunda, həyatında onu hiss eləsin. Bunu edənlər bilir bunu. Ona görə sahabələrdən biri Peyğəmbər sallallahu aleyhi və səlləmə gəlib qəlbinin sərtliyindən şikayət edir. Ki, ey Allahın Rasulu, qəlbim sərtdir. Bunun müalicəsi nədir? Allah Rasulu aleyhissalatü vesselam deyir ki, yetimin başına sığal çək. Biri sual verə bilər ki, bu əlin yetimin başına dəyməsi ilə bu qəlbin səhdiyinin aradan gelməsinin nə əlaqəsi var? Yox, çox əlaqəsi var. Əməllər, ibadətlər belədir. İnsan nə qədər ona yaxın olur, o ibadətin təsiri o qədər çox olur. Ona görə yaxşıdır ki, insan o qurbanı bacarırsa, qoy özü kəssin. Əgər insan o qurbanı özü kəssə, bacarırsa, qoy özü soysun. Bazarmırsa qoy özü doğrasın, özü hazırlasın və aparacaq yerləri özü aparsın. Əgər bacarmırsa, başqasına həvalə edə bilər. Və həmçinin qurbanlıqda ondan xətalardan birisi nədir? Bəzən görürsən, qurban kəstirən o qəssaba həmin heyvanın dərisini, ayağını, başını iş haqqı kimi verir. Bu icazəli deyil. Əli radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə əmr etmişdi ki, qəssaba verəndə öz cibimizdən verək. Ona görə vacibdir ki, qəssabın iş haqqı insan öz cibindən versin. Lakin o dəridir, ayaq, baş, veriləcək adam olmasa, qəssaba onu sədəqə etmək olar yalnız sədəqə qəsdi ilə. İş haqqı olaraq icazəli deyil. Və həmçinin qurban kəsən vacib olan budur ki, qurbanını kəsərkən Allahın adını zikr edir. Deyir ki, Bismillah, Allahu Akbar. Vacib olan budur. Və bundan sonra olan zikirlər, dualar, bunlar hamısı müstəhəbdir. Bəyənilir və gərək edilsin. Məsələn, deyə bilər ki, Allahummə həzə minkə və lək. Və ərəbcə deyilməsi şərt deyil. Öz dilində də deyə bilər. Deyə bilər ki, Bismillah, Allahu Akbar. Allahım, bu nemət səndəndir və sənə də qayıdır. Allahümme təqabbəl minni və min əhli. Öz dilində, Allahım, bu ibadəti məndən və mənim əhlimdən qəbul et. Allahım, bu məndən və mənim əhlimdəndir.
Və bu cür dualar edə bilər və etməsi də bəyəndir. Və həmçində o qurban ətini bölüşdürəndə yaxşıdır ki, üç hissəyə bölsün, bir hissəsini öz evində saxlasın, hətta övladları, ailəsi də o qurban ətindən datsın. Və ümumiyyətlə, yaxşıdır ki, qurban bayramına gələn nə isə yeməyib gəlsin. Ki, qoy, imkan varsa, alınırsa, qoy ilk yediyi elə öz qurbanının ətindən olsun. Bu vacib deyil. Amma edə bilən, etsin. Və həmçinin bir payını kasıblara, imkanı olmayanlara, həmçinin qonşulara, qohumlara verə bilər. Və aqulu hədə və astagfirullah əleyhi və ləkum fəstagfiru, innəhu huvəl qafurur rəhim. Bismillah və elhamdülillah və salatu və salamu alə rəsulillah əmmə ba'd. Möhtərəm müsəlmanlar, bugün bayram günüdür və həmçinin bugün ibadət günüdür. Yəni, ibadətlər bitməyib. İbadətlər bitməyib. Və unutmayın ki, bu gün və bu demək olar ki, məhz qurban bayramına xas olan bir özəllikdir. Bu, Ramazan bayramında yoxdur. Çünki Ramazan bayramı Ramazan ayından sonra gəlir. Şəvval ayının biridir. Lakin qurban bayramı Zilhiccə ayındadır. Və qurban bayramı Zilhiccə ayının ilk 10 günü ki var, Allah qatında ən xeyirli və Allaha ən sevimli olan günlərin sonuncusudur. Yəni, bu xeyirli günlər bitməyib. İbadət davam edir. Və həmçinin bilmək lazımdır ki, bu da bu ayı Ramazandan fərqləndirən aylardandır. Bu ay haram aylardandır. Ona görə insan ilin digər aylarında asililərdən, bidətlərdən çəkindiyi kimi bu ayda və xüsusən bu günlərdə də həmçinin asililərdən və bidətlərdən uzaq durmalıdır. Və həmçinin bu günlərdə digər salih əməlləri çoxaltmalıdır. Və həmçinin bu salih əməllərə daxildir zikirlər və təkbirlər. Və bu təkbirlər də iki növdür. Biri müqayyəd olan təkbirlərdir, yəni namaza bağlı olan. Bu təkbirlər başlamışdı dünən, Arafa günü, sübh namazı ilə. Və davam edir Zilhiccə ayının 13-ü əsr namazına qədər. Hər namazdan sonra bu təkbirləri deyirsən. Bu müqayyəd olan təkbirlərdir, namaza bağlı. Və bir də var mutlaq olan təkbirlər, bunları çoxaltmaq lazımdır. Yəni, namaza bağlı olmayan, insan evində olanda, yürüyəndə, gəzəndə, oturanda, duranda Allahı zikr etməsi. Və yaxşıdır ki, bu zikirləri səsdə eləsin, gizlətməsin. Çünki bunlar şuardır, Allahın ayinləridir. İnsan bunu elan etməlidir. Sahabələr belə edirdilər. Abu Hureyrə, Abdullah ibn Umar, radiyallahu anhum və digərləri, yolda gəzərkən, bazara çıxarkən, maşın sürərkən, öz evində bu təkbirləri Allahu Akbar, Allahu Akbar, La ilahə illallah, Allahu Akbar, Allahu Akbar kəbira, Velhamdülillahi kəthira, bunları səslə edirdilər. Və onları eşidən insanlar onlara qoşulurdular. Bunlar Allahın şuarlarıdır, bu şuarları ucaqmaq lazımdır. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, bu günlərdə Allaha həmdi çoxaldı. La ilahə illallah zikrini və təkbiri çoxaldı. Və dua edirəm ki, Allah Azza və Cəllə bizi eşidib fayda götürən qullarından etsin və hamımızın bayramımız mübarək olsun, xeyirli, bərəkətli olsun. Allah Subhanahu və Teala bu bayramdan qabaq etdiyimiz bütün ibadətləri və həmçinin bu gündə edəcəyimiz ibadətləri bizdən qəbul etsin öz dərgahında. Və dua edirəm ki, Allah Azza və Cəllə bizi bağışlayan və rəhmətinə məzhər olan qullarından etsin. Və sallallahu alə Muhammed və alə alihi və səhbihi və səlləm.